Çində Qırğızstan və Qazaxıstanla sərhəddə 7 bal gücündə zəlzələ baş verib. Məlumatı Avropa Aralıq Dənizi Seismoloji Mərkəzi yayıb. Yeraltı təkanlar episentri Çinin Aksuk qraflığından 121 km qərbdə və Almatadan 270 km cənub-şərqdə yerləşir. Zəlzələnin ocağı 9 km dərinlikdə olub. Qazaxıstanın Almata şəhərində zəlzələ 6.7 bal gücündə hiss olunub. Yanacaq doldurma məntəqələrində növbələr yaranıb, əhali təşviş halında binaları tərk etməyə çalışıb. Tələfat barədə hələ ki dəqiq məlumatlar yoxdur. Ukrayna darabız Almatı. Aslında.